Merhabalar, ben Esim Zaten Nuray. Ben bugün size riyaziyattan değişenli ifadeler dersini başa salacağım. Değişenli ifadeler size biraz çetin gelebilir. Ədəd işarələri ve mötərcənin köməkiyle ədədlərdən təşkil olunmuş ifadəyə ədədi ifadə, əmin işarələri ve mötərcənin köməkiyle ve ədədlənən, hərflə ifadə olunanlara isə dəyişənli ifadə deyilir. Gəlin biz keçək birinci tapşırığa. Ve 3746 ədədlərinin cəmindən 760-698-i çıxacaq. Ona var. Yenə bunları köçürdürük. 55 bunların cəmi. Cəmindən çıxacaq. Bunlar bizim ilk ifadəmiz olduğu üçün bunu mötərcəyə alaq. Acaba? Alt halda da toplaya bilərik. Cəminin çıxacaq ve asan bir şekilde çıxaq. Əvvəlcə burada 1'dan 8 çıxma olmur, yani 1 onluq veririk. 11'dan 8. 3. Burada qaldı 9, çünkü bundan birini vermişdik. 9'dan 9, 0. 14'dan 6 çıxanda 8, 9'dan 7, 2 ve 5'dan. Hamısını belə eləyə bilərik. Biz indi gələk ikinci tapşırığa. İkinci tapşırıqda ne? Ne deyil? 5A sınıfında oxuyan şagirdlərdən 14 nəfəri qız, qalanları isə oğlandır. Biz deyir ki, oğlanları N hərfi ilə işarə etməklə yazırıq. İndi biz yazacaq ki, qızlar 14, qız, oğlan. Oğlanı isə N hərfiyle işarə edəcəyik və bizə bunun cəmini soruşur. Yəni, sinifdə nə qədər şagird var? Biz onu belirik. 14 üzərinə N. İndi gəlir 3-cü tapşırıqa. 3-cü tapşırıqda N plus 4, 4 plus N. N-i deyək ki, 12 olarsa yazırıq. Çünki dəyişənli ifadələrdə həm hərif, həm də ədədlərdən istifadə edilir. Əgər bu N-i götürüb yerinə 14 yazsaydım, onda bu bizim ədədi ifadəmiz olacaqdı. Bu bərabərdir ikinci mötərcəli. Mötərcənin içini bildiyiniz kimi həmişə birinci hesablanır.
üzerine 7. 12 üzerine 14, 14 üzerine 20, 21. Buna da beraber koyuyoruz. Şimdi en çok 7 üzerine 10 ifadesine uygun mesele yazdık. Benim yeni 28 olduğunda ifadenin kıymetini tabun. Şimdi bu bizim şifahi meselemizdir. Şimdi özümüze mesele koyduk. Mesela diyelim ki Aya'nın 7 manat pulu var. Aya'nın 10 manat pulu var. Yani 28. 28 manat pulu var. O gece pulunun 7 manatını özüne şimniyat alır. Sonra ise atası ona 10 manat daha verir. Şimdi biz bunu böyle hesaplayacak ki en yani 28, en beraber 28, 28 çık 7, 21 üzerine 30. Beraber de Aya'nın cemi 31 manat pulu olacaktır. Bir de var ki adetlerle ve rakamlarla ifade. Adetlerle ve rakamlarla ifade de bunun gibidir. Onlar da değişenli ifade. Buna niye değişenli ifade deriz? Çünkü biz enin yerine bir mühimmice koyacağını. Ona göre de özümüzden çoklu ifadeler koyabiliriz. Mesela enin yerine eğer ben 4 koyursam ise başkasıysa 5 koyur. Onu, o değişir cevapları. Ona göre de ona değişenli ifade deriz. Şimdi bize burada der ki 7 üzerine 18 üzerine 14 üzerine 18 üzerine 18. Şimdi bu beraber. Biz burada yazılanlarla tapırız cevabını. Birinci 7. 7 bu taraflardır. E. Sonra 18. 18. Elzade. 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 Soyadını da yazın. Ve dersimiz kısır. Beraberdir. Aha. Elzade Cebrail. Bizim bugünlük dersimiz bu kadar. Sağ olun.